Prezident İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Tahanı qəbul edib. Ölkə başçısı Baş çatibin İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin əmək nazirlərinin 5-ci konfransında iştirakının önəminə qeyd edərək onunla bundan əvvəlki görüşlərini məmnunluqla xatırlayıb. İlhaməliyev hər zaman Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə göstərdiyi dəstəyə görə İslam Əməkdaşlıq Təşkilatına, İslam həmrəyliyinə görə təşkilatın üzv dövlətlərinə bir daha təşəkkürünü bildirib. 2 ay əvvəl Azərbaycanın öz suverenliyini tam şəkildə bərpa etdiyini vurğulayan dövlət başçısı Qarabağ münaqişəsinin artıq tarixdə q aldığını deyib. Azərbaycanın da daim İslam həmrəyliyi prinsipinə sadiq olduğunu vurğulayan prezident ölkəmizin təşkilatın fəaliyyətini dəstəklədiyini, o cümlədən qrupuma könüllü maliyyə ianələrini bundan sonra da davam etdirəcəyini diqqətə çatdırıb. Azərbaycanın eyni zamanda qoşulmama hərəkətinə 4 illik uğurlu sədrlik etdiyini deyən dövlət başçısı ölkəmizin sədrlik dövründə təsisat çərçivəsində aparılan fəaliyyətlər barədə də məlumat verib. Prezident Azərbaycanın qoşulmama hərəkətinə sədrlik çərçivəsində bu günlərdə çıda dekolonizasiya mövzusunda sərilmiş mötəbər tədbirlərin keçirildiyini, ölkəmizin bu prosesə öz dəstəyini verdiyini qeyd edərək İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin də tarixə müstəmləkəçilikdən əziyyət çəkdiklərini, bu mövzunun təşkilatın gündəliyində saxlanmasının vacibliyini vurğulayıb. Xoş sözlərə görə minnətdarlığını bildirən baş katib Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün təmin edilməsi eyni zamanda Qarabağda aparılan bərpa quruculuq işləri ilə əlaqədar təbriklərin çatdırıb. Baş katib İslam Əməkdaşlıq Təşkilatının fəaliyyətinin dəstəklənməsini Azərbaycanın könüllü maliyyə iyanələrini çox yüksək qiymətləndirib. Bunun təşkilat üçün vacib olduğunu qeyd edib. O, Qəbula İslam Əməkdaşlıq Təşkilatının tədbirlərinin müttəmaid olaraq Azərbaycanda keçirilməsinə və ölkəmizin maliyyə dəstəyinə görə Prezident İlham Əliyev şxsən təşəkkürünü bildirib. Görüşdə İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində Azərbaycanda keçirilən tədbirlərin, o cümlədən təşkilata üzv ölkələrin əmək nazirlərinin 5-ci konfransının və Bakıda İslam Əməkdaşlıq Təşkilatının əmək mərkəzinin yaradılmasının əhəmiyyəti qeyd olunub.